Hal-hazırda Ukraynada vəziyyət gərgin olaraq qalır. Zaporojye vilayətinin Melitopol şəhərində yaşayan həm yerlərimizdən biri Aran Ağcabədi televiziyasına bölgədəki vəziyyət haqqında məlumat verib. Qalbadar ilə bir indi deyə bilmərəm bombaydımı, topuydumu, hər nəyisə atdılar, aerodroma atdılar. Bütün şəhər sakinləri hamı çıxmışdı podyezin qabağına gecə saat 5-də. Kaniş de bakırsan uşaq yerinde yatıp çölde partlayış göyde yangın insan neler pelbej vat edemeyebilir. Çıkmak istiyorsan mümkün değil, her bir yan bağlıdır. Hara çıxasan, şehirde bir dakika bakasan bir nefer yoktu da, küçede bir nefer yoktu. Kimin gitmeye yeri var mesela, ele yer var, Kiev'e çıxan Kiev'e çıxan. Ama hara çıxasan her yana atırlar. Demek olar ki her yana atırlar. Yani vəziyyət təhlükəlidir de hal-hazırda. Bu elbette ki tehlikelidir. İndi elə Ukrayna kanalları açıklama vermiyor ama deyilənə göre ki xeyli ölüm var. Allah kömək olsun. Buralara gelmek fikriniz var yoksa mümkün değil bu? Mümkün değil. Gelmek fikrim. Bizim 3 gün bundan qabaq biz əlaqə saxladıq. Dediler axırıncı uçuş olub 21 fevralda. Uçuş her bir şey dayandırılır. Kimi, aprelin 4-nə kimi uçuş yoxdur. O yer rəsmidir də, girib internetdə baxdıq biz. Rəsmi olaraq aprelin 4-nə qədər uçuş yoxdur. Kimsə yoxdur küçədə. Hələ biz biraz qapalı yerdəyik. Sentrə çıxdın, vabşi heç kimsə yoxdur. Çıxan çıxır. Həmişə maşından dolu olurdu, kimlərsə evində olurdu. Ve işini büşünü yığan, sumkasını yığıb gedən gedənədir də demək olar ki.